Qurban bayramı ilə bağlı istər bazarlarda, istərsə də ətlik diri heyvanların satış yerlərində canlanma var. Müxtəlif rayonlardan paytaxta xeyli sayda iri və xırda buynuzlu heyvanlar gətirilib. Amma bazarlarda artan təkcə heyvanların sayı yox, həm də qiymətidir. Dərnəgül qəsəbəsindəki ət bazarının arxasında bayramla bağlı diri heyvanlar satılır. Satıcılar deyirlər ki, qiymət sabitdir. Amma soruşanda bəlli olur ki, sabit qiymətdən danışsalar da kimi qoyun ətinin 1 kilosunu 10 manat, kimi isə 11 manata təklif edir. 11 manatdan çəki ilə veriləndə ətin kiloyu düşür, dövlət çəkisi kimi. Dövlətdə heyvan nətər verirlər, o formada da biz satırıq, fərqi yoxdur. Kilo ilə 10 manata, təxmindəki də bir heyvan 15 kilo 150 manata. 20 kilo olsa biraz aşağı, 25 kilo olsa biraz aşağı, çəkisi böyük olsa bir aşağı vermək olur. Adi günlər kimi də yəni, bayrama görə artım yoxdur. Bayramdan öncə qoyun ətinin 1 kilosunu 9-10 manata alan alıcılar isə narazıdırlar. Malik Şirinov deyir ki, 130-150 manata azı 15 kilo əti olan qurbanlıq qoyun alacağı gümanı ilə bazara gəlib, amma fərqli mənzərə ilə rastlaşıb. Qiymət bahadır. Həddən aldı, gücümü çatmır. Olsun da, bir heç olmasa bir 150-yə, 140-a, 30-a bax belə. Onu da alamırıq. İndi hansı qiymətlər dedilər sizə? 220-230, ondan sonra 150, balaca. Mən nətər alamam. Alıcılar həm də deyirlər ki, diri heyvanlara bəzən dəqiq yox, gözə yarı çəki qoyulur. Üstəlik heyvan yan yörəsində olanlardan fərqlənərsə, məsələn, burma buynuzları, qara xalları olarsa, biraz da qiymətə minir. Ət bazarında da vəziyyət eynidir. Satan bir qiymət deyir, alan bir qiymət. 8 manat mal ətidir, 9 manat da quzu ət. 10 manatdır da. İqtisadi İnkişaf Nazirliyindən isə bildirirlər ki, diri heyvan və ət bazarında süni qiymət artımının qarşısını almaq üçün monitorinqlər həyata keçirirlər. Bu cür monitorinqlərin aparıldığını satıcılar da təsdiqləyir. Amma bazarda alıcı giley güzarı da əskik deyil. Bu il Qurban bayramı oktyabrın 25-i və 26-sıdır. İslam dininin qaydalarına görə bu müqəddəs bayramda hər bir müsəlman ailəsinin başçısı qurban kəsdiyi heyvanın ətini qonum-qonşu və imkansız adamlarla bölüşməlidir.